da elə qəşəng bilirdim mənim nəvə. Bir hissəsini deyir. Azərbaycan. Ey qəhrəman. Hansı televideniyədir? Bilmirsiniz axırı. Bilirəm, tova bilirdim Allah. Bu gün həyəcanlanmışam Allahın adı haqq. Azərbaycan. Gözəl Azərbaycanımız, qəhrəman Azərbaycanımız, özə nə deyim, sizi verənə qurban. Bilirsiniz imdimizi? Bilirəm. Səsləndə bilərsiniz bir hissəsini? Yox. Bir hissəsini? Valla. Səslə oxumayım da. Yox, onu bilirəm, mən sizə onu bilirəm. Pus ki, səslə oxumayızmı, şeir kimi deyiz. Necə istəyirsiniz? Azərbaycan, Azərbaycan. Ey qəhrəman övladı, şanlı vətənim, səndən ötürü can verməyə cümlə hazırız, səndən ötürü can verməyə cümlə qadiriz. Üç rəngli bayrağınla məsud yaşa. Biraz həyəcanlandım, ona görə üzülürsən. Bəs eləyər də yəqin. Yox, indi burada biraz çəkinəm belə açıq. Nədə çəkinirsiniz? Öz imrimizdə, öz ölkəmizdə. Yox, yenidə çəkinəm biraz. Elə şey, kimdə çəkinirsiniz? Kamera qabanda biraz utanıram. Burada baxmayın, nə kameraya? Mənə baxırdan. Kamera mənə baxırdı, iş orasıdır. Azərbaycan, ey qəhrəman övladın şanlı vətəni. Səndən ötürü qan tökməyə cümlə hazırız. Səndən ötürü can verməyə cümlə qadiriz. Üç rəngli bayrağında məsud yaşa. Biz kimi yazıb, kimi oxuyub, onu deyə bilərəm, o səsləndirməyi deyəm mən. İki bəndindir səs. Azərbaycan, Azərbaycan, ey qəhrəman övladı, şanlı vətəni, səndən ötürü can verməyə cümlə hazırız, səndən ötürü qan tökməyə cümlə qadiriz. Səndən ötürü can verməyə cümlə hazırız filan, bilirəm. Yaxşı söhbətlərdir. Çox sağ olun. Sağ olun. Azərbaycan, Azərbaycan, ey qəhrəman övladı, şanlı vətəni, səndən ötürü can qan tökməyə cümlə hazırız, səndən ötürü qan tökməyə cümlə qadiriz. Azərbaycan, Azərbaycan.